Şərq Türkistanlıq qərindaşlar. Şərq Türkistan xəbər agentliyinin xəbərlər proqramını görsənəni qızğın qarşı aldınız. Gündə təfsili məzmunları diqqətinizə sunumuz. Uyğurlar dünyəvi güclərini Xitayının irqi qırğınçılığını toxtatışqa çağırdı. Different xəbər torunun 9-cu oktyabr günündəki xəbərində aytılışca, Türkiyədə yaşayan Uyğurlar Xitayının atalmış Şinjanda yürgüzətən insan hüquqları dəfsənçiliyinə qarşı ornudan turdu. Xalqara keçirim təşkilatının yeni bir dokulatı bu dəfsənçiliklərini insaniyyət qarşı cinayət dedi. Şərq Türkistan sürgündə hökuməti Birləşmiş Dövlətlər Təşkilatının 78-ci növbətlik ümumi yığınında əza dövlətlərə qarşı ciddi çağırıq qılıb, Xitayının Şərq Türkistandakı Uyğur və başqa türkiy xalqlara qarşı yürgüzətən irqi qırğınçılığını toxtatış üçün qərarlılıq bilan ciddi hərəkət qolunışını tələb qıldı. Daily Asian Age xəbərlərinin xəbərinə qarşıda Şərq Türkistan sürgündə hökumətinin cümhur rəisi Qulam Osman Yağma Xitayının Şərq Türkistanda davamlaşdırıb atqan irqi qırğınçılığı talaş tartış tələb qılmaydığan dövrümüzün ən ciddi insan hüquqları krizisidir. Xalqara cəmiyyətinin qulaq yopurub elib sükut qılışı və hərəkətsizliyi faqat Uyğurlarğa emas, bəlkə ortaq insani vicdanğa xiyanətdir dedi. Xitay 2014-cü ildən bu yana Şərq Türkistanda 3 milyondan artıq Uyğur və başqa türkiy xalqlarını tutqun qılıb, türmə və cəza lagerləri şındaqla qul işçi lagerlərinə qamaq qoydu. Qulam Osman Yağma bayanatı deyənə Xitay yürgüzüb atqan irqi qırğınçılıq qılmışının qul qılıb işlətiş, tuğmas qılıb etiş, kültürünü yoxdu etiş və asimilasiya qılış, 1 milyon türk ballarını ailəsindən məcburi ayrı etiş, dövlət qollaған tacavuz, dini itiqad erkinliginin bastırılışı qatarlıqlarını öz içige aladığanlıqını təkitildi. Amerika, Kanada, Hollandiya, Angliya, Litva, Çex və Fransiya qatarlıq nurgulğan qarib dövlətleri Xitayının hərkitini rəsmi halda ırqi qırğınçılıq deyip itiraf qıldı. Birləşken Dövlətlər Təşkilatı 2022-ci ilə dokulat ilan qılıb, Xitayının bu vəhşiliklərini insaniyyətki qarşı cinayət deyip atıdı. Şərq Türkistan sürgündə hökumətinin strategiyalik məsləhətçisi Məmtimin Əla, Amerika başçılığındakı qərbdəki demokratik dövlətlərinin Birləşmiş Dövlətlər Təşkilatı Ümumi Məclisi və Bihatərlik Kengəşində Şərq Türkistan məsələsini aldınqı orınqı qoyuş kərəklikini təkidləb, hərəkət qılmaslıq dünyavi kişilik hüquq rəmkisidəki apət xarakterlik kəmtüklikini aşkarlıqla qalmay, körünərlik əxlaq məqlubiyyətikə vəkillik qıladı, dedi. Şərq Türkistan və Xitayda yaqında yüz bergen işlər Xitayının tinişlikte birlikke kelgen küçlük əfsanısını yer bilen yeksan kıldı. Xitayının Şinjan dep atavagan Şərq Türkistandaki Uyğur və başqa türkiy xalqlarga qılıb atqan qattıq besimiga yana sal qarashqa bolmaydiganlığı isbatlandı. Xitay Birleşken Dövlətlər Təşkilatı kişilik hüquq kengesige saylanğan 15 əzanın biri bolğan. Newsweek, yani xəbər həftəsi xəbər torunun 10-cu oktyabr günündəki xəbərinə qarşıda, gərçə Xitayının kişilik hüquq dəfsənçiliyinə əlaqədar hüccətlər toluq bolsunmu, Birləşmiş Dövlətlər Təşkilatında elib verilgan səyşənbə günü ətdigəndikə məxfi bilet başlaş arqılıq Xitay kişilik hüquq kengəşigə əza bulub saylanıb qalbi qılğan. Avropa parlamentidəkə Germaniya parlamentinin əzası Reinhard Potikofer bilet başlaşdan ilgiri Bugün Xitay kişilik hüquq kengəşinin əzalığına qayta saylanıdı. Onu qollab qancı kişi bilet taşlaydı. O kişilik hüquq kengəşi tərəfindən tənqidlənmədi deyə yazğan. Xitayının dövlət qollağan xəbər agentliyi, yəni Xitayının mühim zuvanı bolğan Yer Şarı vaqt gezdi, yekşənbə günü Cungoğa qarşı partiyalar Şinjandakı kişilik hüquqdan faydalanıb Cungonu tənqid qıldı. Adaletni təşəbbüs qıldığan nurgun dövlətlər Cungoni qatti qollaydı deb bildirilgan. 47 kişilik kişilik hüquq kengəşiga əzalıq nüfus təqsimat əhvalığa asasən adillik bilan təqsimlandı ekan. Bunundakı 13 əza Afrika və Asiya Tinç okeanından, 8 əza Latin Amerikası və Karib dənizindən, 6 əza Şərqi Avropadan, 7 əza Qərbi Avropa və başqa dövlətlərdən bulub, əzalar köp sanlıqının qoşulışı arqalıq saylandı ekan. Uda 3 yıl 2 müddət vəzifə ötəydikən. Xitay bu qədim tələb qılınğandan 7 avaz artıq cəmi 154 avazda erişkən. 2020-ci ili 139 avaz bilən saylanğan. Rusiya bu kengəşke qatınış üçün yetərlik avazda erişilməgən. Şərq Türkistan sürgündə hükümeti bununğa qarta Twitter hesabıdan inkas qaytırıb,
Xitayning Sharq Turkistonda yurgizayotgan irqiy qirg'inchilik qilmishiga qarmay, Birlashgan Davlatlar Tashkiloti Inson Haqlari Kengashida yana qayta saylanishi azob oqibat chekayotgan millionlab Uyg'urlarga qilingan xiyonat. Bundaq vahshiylikni sodir qilgan hokimiyatning kishilik huquqni qo'g'dashni maqsad qilgan kengashda o'rni yo'q bo'lish kerak dedi. Xitayning Sharq Turkistonda yurgizayotgan irqiy qirg'inchilik qilmishi izchil davomlashmoqda ekan. Erkin Asiya Radyosu'nun 9. Oktyabr günündeki haberde eğitilmişçe, Xitay tajavuzcilerinin Şerq Türkistan'daki Uyghur ve başka Türkiye halklarına karta ile bir otkan tutkun kılış, kamaş kılmışı ızcıl davamlısı otkan bulup, yakınki devlet bayramı arıpsı da Keriya Naisi Siyak Yesi'den 40 neper, Payzuat Naisi'nin Terim Yesi'den 8 neper kişinin tutkun kılınganlıkı delillengen. Məlum buluşça, devlet bayramı bir xatarlık tedbirleri süpüde icra kılınan bu tutkunda, 2017 yıldaki çoğun tutkunda yaşı 18 yaşta toşmağın ya ki şu mezgilde tordun çüşüp kalan gümandarlar tutkun nişanı kılıngan. Üzünü aşkarlaşına kalımgan bir ədiliya xadımının muhbirge bergen məlumatı da bu qatımkı tutkun devlet bayramını tinic aman ötküzüş məxsidiki bir xatarlık məşğulatı davamında icra kılıngan. Ötken ve bu yılki tutkunda asaslıqı 2017 ve 2018 yılları Yeşi 18 yaşqa toşmağanlarının gumanlıq tərəfləri bolğan və məsələ bayqalğanları tutqun qılınğan. Terim yezilik saxçıxana xadımımı bu yıl kirgendim bu yan, yaş ölçümü boyunca təkşürüş ilib berilib tutqun qılınğanlar sanının 200 ətrafı deyikkəlliki və bulanın nailik saxçı orqanlarına tapşırılğanlıqını aşkarlıqın. Saxçıxanada tutup durulatqanlardan biri ayal kişi bulup, o 2014 yılı bir inisi çatyalıgı çıxıp ketkəndə, İnisinin çetel səpirini saxçı orqanlarına məlum qılınğanlıq üçün tutulğan. Onun deyişçe, bu ayalının atalmış bu cinayeti, yani İnisinin çetel səpirinin xəbərbarlıqı texi yakında bayqalğan. Şuna o, tordun çüşüp qalğan gümandarlar qatarda tutqun qılınğan. Dövlət bayramıqa bir ay qalğan məzgildə, yazıda hər həftinin peyşembi günü siyasi günüş günü qılıp bekitilip, ahalilər yeni məsələ tapşırışta qıstalğan. Payzavat Naisi'nin terim yezi saxçıxana xadımı mı? Saxçıxanadan növette 8 kişinin tutup soraq kılınatkanlıqını etkan. 2017 yıldaki çoğun tutkun kılıçtan ilgirimi Dövlet Bayramı, Muyim Yığın ve Xalqaralıq Körgezme Qatarlıq Muyim Murasımladın burun kən kilemlik tutkun kılıç herkete elip erilgan iken. Siyali canla bilen avar kılıç müstemlikinin planıdır. Düşmenge zərbi bir işinin ornağa özümüzde mutabiya kılıç bilerle çekilip kılıçımız Bizning ideya to'qinishimizdagi qiyinchilik hisoblanadi. Dushman bizni avar qilish va mashg'ul qilish uchun parch-pirat ideya kurashlarini va xiyoliy janglarni uzmay yasab chiqib turdi. Biz bo'lsak, buningga qarshi inkas shaklida parch-pirat ideya to'qinishlari va xiyoliy janglardan o'zimizni himoya qilish bilan mashg'ul bo'lib, jiddiylashib ketdik. Planlik harakat nazariyasi orqali dushmanga haqiqiy taqobil turib, dunyoda mavjud ekanligimizni isbotlay olmasak, Bizni 20. əsrinin taşlandıq insanları qatarıqa tızıp koydu. Yani xalqara cemiyyatının bulun puçqaqlarında yaşaydıgan insanlığa aylandırıp koydu. Müstəmliki küşleri bizning istilimizgi bu xil ğaliti mijazını yaxşı bilgelik üçün bizni dünya cemiyyatından ayrı ütiş məqsədə haqiqi güreş meydanıdın və öz güreş meydanımızın ayrı ütişki orunudu. Müstəmliki küşleri hər xil ideya toqınışları payda qılıp, xalqını bölü ütişki və içki cidel macera toğduruşqa orunudu. Şundaqla fikri və maddi cəhətdəki imkaniyyətlərimizni xiyali cəng meydanlarına söyrəb giriş üçün plan tuzudu. İdeya toqunışıda həqiqi cəng meydanı bilən xiyali cəng meydanını ayrıyalmaqanda, ya ki həqiqi ideya toqunışı bilən parç-pırat toqunışlarını pərqləndirəlməgəndə, Quranın sadasını və cəngnin avazını anlayımız. Bıraq biz seyirli qolla yasab çıxıqatqan küləngəgə qarşı cəng qılış bilən avar bulub, küçümüzni yüttürüp qoyuatqalıqımızni his qılalmay qalımız. Cemiyet şunası mütefekkür Malik Nebi'nin fikirlerinden üzündüler. Bugünkü haberlerimiz müşerde ahırlaştı. Bizgi vakit ayrılığınlar için köpten köp rahmet. Kiler kıdım programımızda görüşürüz. Allah'a emanet olun.